Su təsərrüfatı və melorasiya işçiləri günü münasibəti ilə Qubada keçirilən tədbirin iştirakçıları, müasir Azərbaycan dövlətinin qurucusu, ümumilli lider Heydər Əliyevin abidəsi önünə tərs çiçəklər düzüb, ulu öndərin əziz xatirəsini ehtiramlarını ifadə ediblər. Heydər Əliyev mərkəzində keçirilən Peşə Bayramı tədbirində çıxış edən Quba rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev su təsərrüfatı və melorasiya işçilərini 5 iyun Peşə Bayramları günü münasibəti ilə təbrik edib. İcra başçısı vurğulayıb ki, ölkəmizdə bu sahəyə maraq hələ 19-cu əsrin ikinci yarısından başlanmasına baxmayaraq, melorasiya və irriqasiya işlərinin inkişaf edərək geniş miqyasda vüsət tapması 1969-1982-ci illərə, yəni ümumilli liderimiz Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi ilk dövrə təsadüf edir. Ulu öndərin 1993-cü ilin iyununda xalqımızın təkidli tələbi ilə yenidən hakimiyyətə qayıdışı su təsərrüfatı və melorasiya sahəsini də məhv olmaqdan xilas etdi. Bu sahələr öz inkişafının yeni mərhələsinə qədəm qoydu və bu vacib sahələrə dövlətin diqqət və qayğısı bərpa olundu. Bugün möhtərəm Prezidentimiz İlham Əliyevin həyata keçirdiyi məqsədyönlü tədbirlərin nəticəsidir ki, qeyd olunan sahə özünün inkişaf tərəqqi mərhələsini yaşayır. Ölkəmizdə 1960 subartezyan quyusu qazılmış. Sel və daşqınlara qarşı dağ çaylarında 200 kilometrə yaxın sahil bərkitmə, Kürərat çaylarında isə 9 kilometr uzunluğunda bəndlərin möhkəmləndirilməsi və hündürləndirilməsi işləri yerinə yetirilmişdir. Ölkə ərazisinin keyfiyyətli içməli su ilə təsisatı istiqamətində bir sıra nəhəng layihələr uğurla başa çatmış, bir neçə layihə isə hazırda da davam etdirilir. Ulu Öndər Heydər Əliyevin təşəbbüskarı olduğu və 2010-cu ildə möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin iştirakı ilə istismara verilən Oğuz, Qəbələ, Bakı su kəməri, Taxta Körpü, su anbarı, Azərbaycanın müstəqillik illərinin ən böyük infrastruktur layihələri kimi tarixə düşmüşdür. Peşə Bayramı tədbirində Azərsu Açıq Səhmdar Cəmiyyətinin bir saylı regional su kanal idarəsinin rəisi Elşən Həsənzadə və rayon suvarma sistemləri idarəsinin baş mühəndisi İsrafil Bağırov çıxış edərək, son dövrlər ölkəmizdə o cümlədən Qubada əhalinin içməli su təminatı, su melorasiya sahəsinin inkişafı istiqamətində görülən tədbirlər barədə məlumat veriblər. Quba rayon Ağsaqqallar Şurasının sədri Yıldırım Məmmədov və Azərbaycan Dövlət Pedaqoji Universitetinin Quba filialının direktoru Əli Allahverdiyev kollektivi Peşə Bayramı günü münasibəti ilə təbrik ediblər. Öz dediklərdən də belə çıxdı ki, yaxşı işləyirlər. Həqiqətən də son vaxtlar mənim şəxsən narazılığım yoxdur. Sonda xidmətdə fərqlənən su melorasiya təsərrüfatı işçilərinə Quba rayon İcra Hakimiyyətinin fəxri fərman və qiymətli hədiyyələr təqdim olunub.